Ukrayna Ali Radası ölkədə hərbi vəziyyətin və ümumi səfərbərliyin müddətini daha 3 ay, 2024-cü il mayın 13-ünədək uzadıb. Report Ukrayna mətbuatına istinadən xəbər verir ki, bu barədə Səs fraksiyasından olan deputat Yaroslav Jeleznyak məlumat verib. Bu xüsusi rejim müharibə başlayandan bəri 10-cu dəfə uzadılıb. Hərbi vəziyyətin uzadılması qərarını 335 deputat dəstəkləyib. Səfərbərliyin uzadılmasının lehinə isə 323 deputat səs verib.